qadın paltarı giymiş kişinin oğurluq əməli kameralara düşdü. Hadisə Binəqədi rayonu Biləcəri qəsəbəsi 4-cü dağlı küçəsində qeydə alınıb. Həmin ünvanda yerləşən İsmira Məmmədovaya məxsus mağazadan oğurluğa cəhd olub. Oğurluq etmək istəyən şəxs əvvəlcə mağazanın içərisinə fənərlə baxış keçirib. Daha sonra o mağazanın qapısını kustar üsulla hazırladığı xüsusi açarla açmaq istəyib. Satıcının içəridə yatdığını görən şəxs dərhal hadisə yerindən qaçıb. Bütün bunlar mağazanın təhlükəsizlik kameralarına düşüb. Görüntülərə baxarkən məlum olub ki, həmin şəxs kişi olsa da qadın geyimində olub. Onun çiyinində də qadın çantası asılıb, hadisə barədə polisə məlumat verilib. Bakı Şəhər Baş Polis İdarəsi ötən gün baş verən cinayət və hadisələr haqqında statistik məlumatlar açıqlayıb, qayda pozan 313 nəfər saxlanılıb. Paytaxtın polis orqanları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində martın 30-unda 31 cinayətin üstü açılıb. Onlardan 13-ü əvvəlki dövrlərdən bağlı qalan cinayətlər olub. Narkotiklərin qanunsuz dövriyyəsinə görə 3, baş verən uğurluq hadisələri ilə əlaqədar əməliyyat axtarış tədbirləri nəticəsində daha 12 faktın açılması tədbirlərlə təmin olunub. Cinayət məcəlləsinin müxtəlif maddələri və borca görə axtarışda olduğuna görə ümumilikdə 12 nəfər saxlanılıb. İtkin düşmüş kimi axtarışda olan 8 nəfər tapılaraq ailəsinə təhvil verilib. Xüsusi karantin rejimi qaydalarını pozduqlarına görə 313 nəfərə, o cümlədən 20 ictimai iaşa obyekt sahibinə inzibati tənbih tədbiri tətbiq edilib.